Ermənistan Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Artur Vanitsyanın vətən və ölkənin keçmiş prezidenti Sarkisyanın Respublika Partiyası növbədən çenar parlament seçkilərində iştirak etmək üçün blok yaradıb. Telegraf.com xəbər verir ki, Şərəfin var adlanan seçki blokunun məqsədi kapitulyatları hakimiyyətdən uzaqlaşdırmaq, ölkənin tam hüquqlu suverenliyini bərpa etmək sülh və təhlükəsiz yaşamaq hüququnu xalqa qaytarmaqdır. Sarkisyan bildirib ki, artıq yüksək dövlət vəzifəsinə iddia etmək fikrində deyil. "Mənim adım siadə olmayacaq. Öz məsləhətlərimlə kömək edəcəyəm" deyə Sarkisyan bildirib. Bundan əvvəl Ermənistanın ikinci prezidenti Robert Köçəryan və Daşnaq Sütün və Dirçələn Ermənistan partiyalarının nümayəndələri İxxan Saqatelyan və Vahi Akopyan növbədən kənar parlament seçkilərində iştirak etmək üçün blok yaradılması barədə memorandum imzalayıblar. Ermənistanda növbədən kənar parlament seçkisi iyulun 20-sində keçiriləcək.